fertig. Yaman kişimisən ha, adamca çaymırsan. Bu nədir, kin almadan ötürü özünü durub gəlirsən bazara. Nə olar? Necə nə olar? Çəkilişlərimiz var axı. Hamur şüklərin yoxdur. Göndər qarcinkəni doldurum, ağzından göndərim sənə üçün. Sən də gəl gedir çəkilişə. Bəlkə mənim çəkilməyə həvəsim yoxdur. Atamın yoru üçün sənsiz alınmır. Sən necə üçün hələ də çəkərik. Gəl gedir. Özünüz bilərsiniz, necə istəyirsiniz, elə çəkin. İstəyirsən lap atabıya gedim sənə üçün. İstəyirsən lap pavilyonu bağlatdırım sənə üçün. İstəyirsən lap... Nə eləyirsən, özün üçün elə. Mənə dəxli yoxdur. Hay, hay! Elə bilirsən, məndən yaxşı nəpardik tapacaqsan? Ay, tapdın ha! Sən nə istəyirsən? İstəyirsən, bağışdırırım sizi. Ala, yer gedələ burdan.